Son günlər ölkə ərazisində yağan intensiv yağış Bakı şəhəri, eləcə də şəhər ətrafı qəsəbələrdə fəsadlar törədib. Yollarda avtomobillərin hərəkət etməsi çətinləşib, şəhər ərazisində yeraltı keçidləri su basıb, evlərin zirzəmisi yağış suyu ilə dolub. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri su dolmuş ərazilərdən suyun kənarlaşdırılması işlərinə cəlb olunub. Nazirliyin əməkdaşları tərəfindən paytaxtın Nəsimi, Yasamal, Xətayi, Binəqədi, Sabunçu, Suraxanı, Nizami və Qaradağ rayonlarında yağış suları dolmuş bəzi ərazilərdən suyun çəkilib kənarlaşdırılması işləri, həmçinin ərazini tərk etməkdə çətinlik çəkən şəxslərin təxliyəsi həyata keçirilib. Paytaxt ərazisində həyata keçirilən işlərin davamı olaraq, ətraf qəsəbələrdə evlərin həyətinə və zirzəmisinə dolan yağış suyu Fövqəladə Hallar Nazirliyinin texnikası və canlı qüvvəsi tərəfindən xaric edilib. Respublikanın ərazisində intensiv yağışların yağması nəticəsində evləri, müəyyən obyektləri su basmalar olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin xüsusi riskli mülki müdafiə qoşunları cəlb olunub. Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın avtomobilləri su çəkməklə, yəni keçidlərdə, müəyyən obyektlərdə, evlərdə su çəkməklə məşğuldular. Çəkiliş apardığımız Qaradağ rayonu ərazisində fərdi evlərə və həyət yanı sahələrə, o cümlədən evlərin zirzəmisinə su dolub. Səhər saat 6 radələrində işə gedərkən, qapını açarkən həyətə su basdığını gördüm. Qapını açdım, su evə girdi. Gördüm ki, həyətdən yanaşı evin içi də su ilə dolubdur. Hər bir şey suyun içindədir, limon içindədir. İndi su çəkilib, kubiklərin üstündə gedirdik, kubiklərin üstündə gəzirdik. Çəkə bilərsiniz, göstərə bilərsiniz. Bakıda və Abşeron yarımadasında ayın 16-sından başlayaraq yağan yağışın miqdarı 38 mm təşkil edib ki, bu da bölgə üçün aylıq normanın 130% deməkdir. Lakin qarşıdakı günlərdə paytaxt və yarımada ərazisində yağış gözlənilmir. Belə hava şəraiti paytaxtda bugün də davam edəcək, yəni bugün ara bir yağış yağacağı gözlənilir. Lakin sabah 18-i gündüz saatlarından başlayaraq paytaxtda yağışın tədricən kəsiləcəyi, 19-unda əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bölgələrimizdə isə bu prosesin bir qədər davamlı olacağı gözlənilir. Belə ki, bugün axşam əsasən şərq rayonlarında, lakin sonraki artıq günlərdə 18-i və 19-unda əksər rayonlarda yağış yağacağı gözlənilir. Yağışın dağlıq və dağətəyi rayonlarda isə sulu, qara və qara keçəcəyi də ehtimal olunur. Gülşad Məmmədovan sözlərinə görə qarşıdakı günlərdə bölgələrdə yağan leysan yağışları ilə əlaqədar çaylarda sululuğun artması da istisna olunmur. Bölgələrdə müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti isə ayın ikinci 10 günlüyünün sonuna dək davam edəcək.